Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Lexus M markalı avtomobillə ağır qəza törədən 1986 cil təvəllüdlü Elmar Allahverdiyev tanınmış şəxsdir. Belə ki, ey Allahverdiyev keçmiş hərbçidir və ali təhsilli kəşfiyyatçı olub. Aprel döyüşlərində iştirak etmiş Elmar Allahverdiyev ətər-tər işiyən də ermənilərə casusluq ittihamı ilə həbs edilib və dəhşətli işgəncələrə məruz qalıb. Bir müddət həbsdə saxlandıqdan sonra azadlığa buraxılan ey Allahverdiyev daha sonra vətən müharibəsində iştirak edib və bir sıra medallarla təltif edilib. İlkin araşdırmalar zamanı məlum olub ki, hadisə vaxtı Elmar Allahverdiyev spirtli içkinin təsiri altında olub. Onun avtomobili yüksək sürətlə idarə etməsi də müəyyənləşib. Həmçinin o da məlum olub ki, qəzada vəfat edən 1994-cü il təvəllüdlü Ra Allahverdiyeva Elmar Allahverdiyevin həyat yoldaşıdır. Hadisədə onun iki övladı və digər qohumu da müxtəlif xəsarətlər alıb.